Əsas da Almaniyanın sol partiyasının rəhbəri bunu qeyd edib ki, 80 ildən sonra Alman tankları Rusiya ərazisinə daxil olur. Bilirsiniz ki, bu mənim şəxsi fikrim, Birinci Dünya müharibəsindən ikinci dünya müharibəsini tam araşdırmışam. Birini Fransa başlamışdı, birini Almaniya başlamışdı. Hər ikisi bu döyüşdə məğlub olub və əfsuslar olsun ki, bugün Ukrayna-Rusiya münasibətləri fonunda Rusiyaya qarşı, yəni həmin istər hava silahları ilə, istər quru qoşunlarının silahları ilə həmin o Abrams tanklarından gedir, məsələn, söhbət gedir. Yəni o tanklar, Bundestagın tankları artıq Rusiya ərazisindədir və Kursk döyüşü çox böyük bir ikinci müharibədir, dünya müharibəsində çox böyük bir dönüş etmişdir və Kursk'un hər bir reliefinin qırışları, relief qırışları, meşə örtükləri Almaniyaya çox yaxındır. Yəni onun hərb tarixində məğlub olmalarının səbəbləri açıq şəkildə var. Ona görə də bu tədbirlər alınaraq, baxın, üstündən 80 il keçməsinə baxmayaraq, ərazi dəyişmir. Taktiki gedişatlar, yol yaxınlaşmaları dəyişmir. Həmin o məsələlərdən irəli gələn tədbirləri alaraq Ukrayna ordusu hazırlandı və gözlənilməyən yerdən mən deyərdim ki, Kursk döyüşü Rusiya-Ukrayna müharibəsində Rusiya tərəfinin ürəyi deməkdir. Yəni, bu ürəyə olan bir müdaxilədir və ona görə düşünürəm ki, böyük bir dünya qüdrətli Rusiyaya qarşı dünyada bir zəiflik göstərmə əməliyyatı kimi onu nümayiş etdirdilər ki, yəni Ukrayna ordusu kiçik də olsa bu tapşırığı yerinə yetirir. Və Rusiya buna qarşılıq çox ciddi raket zərbələrini hazırlaşır və düşünürəm ki, Ukraynanın bütün enerji infrastrukturu, bütün idarə etmə orqanları raket zərbələrinə qalacaq və Kursk'un geri qaytarılması üçün Rusiya bütün gücünü qoyacaq. Amma bugünkü gün 2 ildən çox müharibədə Rusiya qoşunlarının itkilərinin sayı yarım milyon çatır. 539 min. Bu da döyüşə təsir edən bir amildir. Çünki itkilərin çox olması əslində Rusiyanın daxilində də bir problemlər yarada bilər. Amma Ukraynada bu ürəkli addımın atmasının əsas səbəbi Rusiyanın onu burada gözləməməsidir. Artıq Rusiya bütün Ukrayna cəhbəsində və Avropaya, Avropa İttifaqına yaxın və ondan düşmənçilik siyasət aparan dövlətlərin, yəni hegemon dövlətlərin, qonşu dövlətlərin ərazilərində müdafiəni gücləndirəcək. Və mən düşünürəm ki, Belarusiya da buna laqeyd yanaşmayacaq və ilk açıqlama da Belarusiyadan gəldi. Və bu nöqtəyə nəzərdən Ukrayna ordusunda hal-hazırda əhval-ruhiyyə yüksəkdir və düşünürəm ki, Ukrayna ordusu növbəti əməliyyatlarda biz onların həm Xarkov istiqamətində fəaliyyətinin güclənməsini görəcəyik, həm də Kırım istiqamətində biz onların fəaliyyətinin güclənməsini görəcəyik. Ona görə də kəşfiyyat xarakterli, pilotsuz uçuş aparatları müşahidə olunur ərazilərdə və Kursk'dan sonra Şimalı Qafqaz regionunda ola bilsin, bilirsiniz, yaxın yol var. O vaxt Şimalı Qafqazın işğalinə bağlı Bundestagın planı var idi. O plan da çox yaxın şəkildə arxivdə saxlanılır və bunlardan istifadə olunacaq. Amma bu qoşunların alternativ bir variantını biz görəcəyik, yəni sərhəddə müharibə ilə yanaşı daxildəki münaqişənin parlamasını biz müşahidə edəcəyik. Yəni Rusiya buna qarşı tədbir almalıdır ki, eyni zamanda həm sərhəddə 1000 kvadrat kilometr ərazinin işğal altına düşməsi və daxildə hər hansı bir çaxnaşmanın həyata keçirilməsi.